Elə bu arada Hacı Qabulda da hadisə qurbanlarının ruhlarına dualar oxunub, belə ki, Hacı Qabulda 31 mart azərbaycanlılarının soyqırım gününə həsr olunan anım mərasimi də keçirilib. Çıxışlar zamanı ermənilərin tarix boyu xalqımızın başına gətirdikləri müsibətlər konkret faktlarla yada salınıb. 1918-ci il mart qırğınının xalqımıza qarşı zaman-zaman həyata keçirilən soyqırım siyasətinin ən dəhşətlisi olduğu söylənilib. Bu soyqırıma beynəlxalq ictimaiyyət tərəfindən lazımi qiymətin verilmədiyi deyilib.